Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, daim bizi izləyən izləyicilərimiz, hər birinizi xoş gördük, sizin səhət proqramı yenə də efirdədir. Yaxın yarım saat ərzində sizinlə bərabər olacaq və çox aktual bir xəstəlik haqqında söhbət eləyəcəyik, odur ki, diqqətiniz mütləq bizdə olsun. Əgər sizi də mədə və 12 barmaq bağırsaq yarası ilə bağlı, ümumiyyətlə mədə və 12 barmaq bağırsaqla bağlı suallarınız varsa, 510-38-06 sayda telefonumuza zəng vurub suallarınızı ünvanlaya bilərsiniz. Bəs bugünkü həkim qonağımız kimdir? İstəyirəm, çox hörmət etdiyim bir xanımı sizə təqdim edeyim. Beləliklə, terapevt, psixoterapevt, Biomed Spektr Klinikasının baş həkimi Arzu xanım bizimlə bərabərdir. Həkim, xoş gəlmişsiniz, xoş gördük sizi. Siz olsun, çox sağ olun, təşəkkür edirəm. Və Arzu xanım verilişdən öncə də söylədi ki, bu aralar daha çox baş qaldırır bu xəstəliklər, mədə və 12 barmaq bağırsaq yaraları, xoraları. Ona görə də bugün bu istiqamətdə söhbətimiz quracaq və istəyirəm ki, həkim elə sözü sizə verin, buyurun. Təşəkkür edirəm. Ümumiyyətlə, adını çəkdiyimiz xəstəlik, yəni mədə və 12 barmaq bağırsağın yarası adətən yaz-payız aylarında kəskinləşən xəstəliklər qrupuna aiddir. Ona görə də siz bugün dəvət olunanda mən fikirləşdim ki, yəqin tamaşaçılarımız üçün də maraqlı olar bu xəstəliklər haqqında danışmaq. Çünki çox təəssüf ki, son zamanlar hiss edirik ki, müraciətlərdən, xəstələrin diaqnozlarından bu xəstəliyin sayı artıb. Yəni, ümumiyyətlə, həmişə yara xəstəliyi, xora xəstəliyi həmişə aktual olub, amma son zamanlar bu da yəqin həyat tərzi ilə, qəbul olunan qidaların tərkibi ilə, hipodinamiya ilə əlaqədardır. Nədir mədə 12 barmaq bağırsağın xorası? Adətən hər dəfə mən hər ikisinin adını çəkməyəcəm, amma əgər mədə xorası deyiriksə, burada 100% 12 barmaq bağırsağın xorasını da nəzərdə tutun. Həkim, mən istəyirəm siz keçid almamışdan öncə tamaşaçımızı qəbul eləyə sualı var və 12 barmaq bağırsaqla bağlıdır, səhv eləmirəm sizə sualı. Alo, hər vaxtınız xeyir olsun. Alo. Alo, hər vaxtınız xeyir olsun. Alo, salam eləyəcəyim. Xoş gördük sizi, buyurun. Sağ olun. Həkimə bir sualım var ki, deməli, mən uzun illərdir bu mədə xəstəliklərindən müxtəlif, ezofagit, reflü, nə bilim, o şlan dillə nə də onu udmuşam, baxıblar, çapıqlar var orada, yəni haçansa olub, sağalıb. Ancaq bu son vaxtlar bir əlamət belə tapılıb, o mənə narahatdır, əvvələr bu heç vaxt olmuyor. Qida qəbulundan yarım saat sonra sol tərəfdə lapatqanın altından elə bir ki, içərdən bir belə biz bıçaq batırırlar, belə bir ağrı və bu haradasa saat yarım davam edir, əziyyət çəkirəm, havalı gəlmə falan sonra ötüb gedir. Məhz bu simptom, o qəbuldan yarım saat sonra o iğnə kimi bıçaq mı batmaq, bu nədir? Bu illərin xəstəsini məndə olmayıb, indi bu nə ilə əlaqədərdir? Bu dəqiqə, mən sizin sualınıza cavab verirəm. Təşəkkür edirik zənginizə görə. Bilirsiniz, indi mən hələ başlamadım da, mən mövzulara toxunacağım, qoy tamaşaçımızın sualına cavab verim. Adətən uzun müddət, xroniki olaraq, əgər hansısa qastritdir, duodenitdir, refluks ezofagitdir, yəni müxtəlif ümumiyyətlə eroziv qastritdir, bax bu xəstəliklər tam axıra qədər müalicə olunmursa, çox təəssüf ki, bu xəstəliklər xoraya çevrilə bilər. Lakin qoy tamaşaçımız qorxması, yəni o dəqiqə mən belə sadəcə sözlə deyə bilmərəm ki, sizdə mütləq xora əmələ gəlib, amma sizin şikayətiniz qida qəbulundan sonra, çünki mədədə ağrının, həmin siz dediyi nahilərdə olan ağrının əmələ gəlmə, ümumiyyətlə mədə yarasında ağrının başlanması mədə yarasının yerləşməsindən, yəni lokalizasiya deyirik biz buna tibb dilində, ondan asılıdır. Ola bilər mədənin girəcəyində olanda bir başqa cür olsun, dibində olanda ümumiyyətlə ola bilər ki, xəstələr, çünki mədən quruluşu elədir ki, o genişdir, dip hissəsi, orada olanda xora, ora biraz gec olur ağrı, daha doğrusu bəzən simptomsuz keçir. Ən çox ağrını çox verir mədənin çıxacağında, yəni pilarik hissə deyirik biz ona, yəni mədənin qida, mədənin daxilindən 12 barmaq bağırsağa keçən anda, əgər yara oradadsa, mütləq sürtünmə nəticəsində və məlumdur ki, mədəyə hər hansı bir qida daxil olduqda, mədə tərəfindən müxtəlif fermentlər, turşular, xlorid turşusu, digər müxtəlif pepsinlər ifraz olunur və həmin əgər nahiyədə hansısa bir problem varsa, yara varsa, yara yəni həmin sahədə
mədənin divarının, yəni selikli qişadan başqa daha dərin qişaların defekti deməkdir. Yəni zədələnməsi deməkdir. Adi bizim üzdə gördüyümüz yara kimi olur. Ona görə də bu tamaşaçıda ola bilsin ki, uzun müddət xroniki olaraq hansısa mədə xəstəliyi olub və ola bilsin artıq burada ya indi pəhrizin gözləməyib, ya axıra qədər müalicə olunmayıb və yaxud da soyuqlayıb. Axır ki, həmin nahiyyətə ola bilən hansısa problemin dərinləşməsi olub. Ona görə nə qədər gec deyil, mütləq siz müraciət eləməlisiniz. Yəni, vacib deyil mənim yanıma. Ümumiyyətlə, həkimə müraciət eləməlisiniz. Mənim yanıma gəlsiniz, lap yaxşı olar. Mən sizə tam dəqiqliyi ilə hamısını deyərəm və lap gələndə özünüzün köhnə nə qədər əlvizdə sənədlər varsa, hansısa müayinələrin nəticələri varsa, onları da gətirə bilərsiniz. Aha. Buyurun həkim, növbət tamaşaçı zəngimiz var, amma istəyirəm bir balaca sizi danışasınız, sonra qəbul eləyək. Qəbul eləyək, sonra danışmaq istəyirəm. Mənim üçün fərqi yoxdur. Yəqin ki, bu mövzuya aid olacaq. Yəni, təkrar olmasın deyə. Buyursunlar. Eşidək o zaman tamaşaçımızın zəngini. Alo? Alo? Alo, salam. Salam, hər vaxtınız xeyir olsun. Buyurun. Salam. Buyurun. Eşidirik sualınızı. Hər vaxtınız xeyir. Mən bir sualım var ki, bağırsaqda problemim var. Şiş kimi sol tərəfdədir, şiş kimi bir nahiyyədir bərk. Menstruasiyadan sonra baş verir, ağrılar olur, çox pis ağrılar olur. Siz əlinizlə hiss edirsiniz həmin o şiş dediyiniz hissəni? Hiss edirəm. Əlimi vuranda elə bil ki, bir yumurta boyda bir şiş kimi əlimə dəyir. Bərk bir şey. Və menstruasiyadan sonra keçir bu ağrı? Yox, az-az olur, ancaq ki, ağrı var da. Və siz o şişkinliyi... O şişkinlik, yəni o proses qurtarandan sonra şişkinlik orada qalır, yoxsa keçir? Qalır, qalır. Amma həmin dövrdə sizə daha çox əziyyət verir. Lap çox, hə. Neçə yaşınız var qızım? Neçə yaşınız var? 30. Lap yaxşı. Bilirsiniz, çox sağ olun. Bilirsiniz, burada o qədər diferensiyasiya eləmək lazımdır ki, çünki eyni nahiyyədə, sağ tərəfdədir məncə, sağ tərəfdə bax, yumurtalığın özündə problem ola bilər, o cür ağrı verə bilər. Böyrəkdə problem ola bilər, o cür ağrı verə bilər. Appendisit həmin ağrını verə bilər, amma bu xanımda daimi olduğu üçün bu nədirsə, hansı problemsə bu xroniki və xroniki formada olur. Və bunun sırf menstrual siklda əlaqədar olması onunla əlaqədardır ki, həmin dövrdə, yəni menstrual sikla yaxın dövrdə yumurtalıqların müəyyən qədər şişməsi ilə əlaqədar olaraq, yəni partlamağa hazırlaşması ilə əlaqədar olaraq həmin nahiyyədə gərginlik yaranır. Və uşaqlığın özünün içərisində müəyyən qədər gərginlik yaranır, çünki burada hormonal proseslər baş verdiyinə görə və çox güman ki, orada xanımda bu tam fizioloji hal deyil. Ola bilsin orada hansısa problemi var. Uşaqlıq daxili problemi də ola bilər, uşaqlıq xarici problem ola bilər və həmin proses vaxtında aktivləşmə getdiyinə görə bu xanım daha çox hiss eləyir. Və burada biz bağırsağı da kənara qoya bilmərik. Ona görə xanım siz mütləq həm ginekoloqda, həm gastroenteroloqda müayinə olunmalısınız. Buyurub bizim klinikaya gələ bilərsiniz. Biz sizə hər cür xidmətləri göstərə bilərik və yəqin bizim klinikada həm çox savadlı ginekoloqlarımız var, həm terapevtlər var. Nə lazımdır biz sizə eləyə bilərik. Əgər siz bunu daim formaya, artıq adət formasında hər dəfə bunu hiss eləsiniz, sonra geri qayıtma proseslər baş verə bilər. Çünki bir halda ki, insanın özünü hiss eləyir. Mütləq müraciət eləmək lazımdır. Mütləq. Buyurun həkim, davam edək. Deməli, mən izah elədim ki, yəni yara, yəni xoranın əsas əmələ gəlməsində hansı proseslər baş verir? Mədənin divarının tamlığı pozulur və həmin hissədə qastrit zamanı və yaxud hansısa başqa bir duodenit zamanı və yaxud eroziya zamanı bu dəyişikliklər səthi olur. Əgər müalicə yenə də deyirəm olunmursa və pəhriz çox böyük rol oynayır burada pəhriz. Əgər pəhriz gözlənilmirsə və xəstə yeməyinə fikir vermirsə, əgər bu xəstənin orqanizmində artıq mədə bağırsaq sistemində problem varsa, bu artıq özün gözləməlidir. Və mənim ümumiyyətlə heç bir diaqnozun aslı olmayaraq tamaşaçılarımıza, yəni özündə problem olan tamaşaçılara bir müraciətim var. Bizim orqanizmin hansı hissəsində biz nə baxsansa problemi hiss etmişiksə, bu o demək deyil ki, bir dəfə müalicə olundu və bu unuduldu. Artıq həmin sahədə
o xroniki bir forma yaranıb. Yəni o siqnal gəlib, orada tamlıq pozulub. Ona görə də bəzən xəstələr istəyirlər ki, bir dəfə həkimə müraciət eləsinlər və hansısa bir problemi həll olunsun və bu ancaq operativ müdaxilədir ki, onda kəsilib atılır və ola bilər ki, orada gələcəkdə həmin proses olmasın, başqa yerdə olsun. Amma bizim yəni terapevtik xəstəliklərdə, digər xəstəlik, lap nevroloji olsun, lap onkoloji bütün problemlər həmişə yadınıza saxlayın ki, əgər orqanizmdə bu xəstəlik bir dəfə baş verib bunun qayıtmamaq təhlükəsi, qayıtmamaq söhbəti yoxdur. Sadəcə olaraq bu xəstənin özünün orqanizminin reaktivliyindən, immun sisteminə, xəstənin həyat tərzindən, xəstənin özünə olan münasibətindən, həmin anda başqa digər xəstəlikləri keçirməsindən çox asılıdır. Qaldı ki, bizim mövzuya, yəni xora xəstəliyi necə, niyə əmələ gəlir? Uzun illər, çox uzun illər, 20-ci əsrin sonlarına qədər bu həmişə çox mübahisəli bir mövzu olub. Kortikovistilər nəzəriyyə deyilə, yəni sinir sistemi ilə əlaqədar olan nəzəriyyədən tutmuş, qidanın qəbuluna qədər çox böyük, çox böyük faktorlar var idi. Yəni ki, həmin dediyimiz kortikovistilər, yəni sinir sistemi ilə bilavasitə əlaqədar olmağı, irsi bu mütləq var, irsi əgər ailədə uzun çox adamlarda varsa bu mütləq özün göstərir. İkincisi həyat tərzi, qəbul olunan uzun müddət, bəzən xəstələrə çox maraqlı gəlir ki, siqaretin mədə yarasına nə dəxili var? Çox böyük dəxili var. Alkoqil qəbulu, sonra uzun müddət hansısa preparatların qəbul olunması. İndi bəzən xəstələrimiz görürsən, qan laxtalanmasına meyilli olurlar və yaxud təzyiq olur. Uzun müddət tutaq aspirindir, bu tərkibli salisilatlardan çox uzun müddət qəbul eləyəndə təbii ki, mədə divarının tamlığı pozulur. Sonra kortikosu müəyyən hormonal preparatlar təyin olunur digər həkimlər tərəfindən. İndi onlar da məcburdurlar, təyin eləyirlər və xəstələr bəzən uzun müddət, həkimin dediyindən də uzun müddət qəbul eləyirlər. Bunun nəticəsində ola bilər və 21-ci əsrin əvvəlində Helicobacter pylori deyilən bir mikrob kəşf olundu və demək olar ki, bütün mədə xəstəliklərinin əmələ gəlməsində birinci yeri o tutdu. Ona görə də bugün biz xəstələr müraciət eləyəndə bəzən xəstələr görürsən ki, zonduda bilmirlər, bəzən başqa problemlər olur, müxtəlif hansısa bir allergik reaksiya olur, onda biz mütləq onsuz elədi-eləmədi, biz Helicobacter pylorini qanda olub-olmamasını yoxluyuruq və artıq müəyyən təsəvvürlərimiz yaranır. Ona görə də bu çox yaxşıdır ki, yəqin bugün bizim əlimizdə belə bir üsul var ki, yəni xəstəyə az zədə verməklə, az ziyan verməklə biz müəyyən qədər diaqnozu qoya bilirik. Və bu xəstəliklərin, bayaq mən tamaşaçıya cavab verəndə söylədim ki, bu xəstəliyin çox birinci, ən xəstəni incidən simptomu ağrıdır. Ağrı epiqastral nahiyə deyirik biz qarının yuxarı hissəsində. Sadəcə olaraq bəzən xəstələr fikir verməlidirlər ki, ağrının nə zaman başlaması. Qida qəbulundan həmən sonra başlaya bilər ağrı. Bunlar hamısı asılıdır lokalizasiyadan, yəni yaranın yerləşməsindən. Və yaxud gecə ağrıları var, bəzən xəstələr gecə ağrı ilə yuxudan oyanırlar. Bu ən çox mədənin pilarik hissəsi ilə 12 barmaq bağırsaq yarasına aid olan simptomlardır. Amma yəni, yaranın hansı hissədə yerləşməsi ən çox həkimi ilgiləndirir. Çünki bunun müalicə təyinatında, xəstəyə pəhriz təyinatında lazımdır. Əgər yara varsa, bu artıq o deməkdir ki, bu xəstədə problemlər var. Və çox təəssüf ki, bugün vaxtında müalicə olunmayan yaralar sonra bir neçə ağırlaşmalar verə bilərlər. Mən ümumiyyətlə sevmirəm xəstəni qorxuzmağı. Yəni, o mənim ümumiyyətlə praktikamda yoxdur və o necə deyərlər, xoşlamıram. Amma bəzən əsli bizim psixologiyamız, bəli, amma əzizlərim, mütləq nəzərə almaq lazımdır ki, bizim haçansa bizə çox böyük problemlər yarada bilən ağır xəstəliklər çox yüzdən, milyondan bir halda qəfildən əmələ gələ bilər. Bunun hamısı müəyyən xroniki proseslər nəticəsində yaranır. Tutaq ki, xəstədə qastrit var, qastriti müalicə eləmədi, eləmədi, keçdi yarıya. İndi yaranı da öz başına qoyur. Çünki yaranın bəzi formaları var ki, simptomsuz keçir. Bizim də psixologiyamız necə də ağrı yoxdursa deməli hər şey yaxşıdır. Mədənin dib nahiyəsi olan yaranın demək olar ki, biz ağrısını hiss eləməyə bilərik. Amma yara var axı və yaranın hansı ağırlaşmalar var? Yara qan axıma verə bilər və elə bir profuz qan axıma verə bilər ki, heç xəstəni operativ müdaxiləyə qədər çatdırmaq olmaz. Xəstə sadəcə olaraq qan itirmədən Allah eləməmiş həyatını itirə bilər. Deşilə bilər.
Bu deşilmədə iki cür ola bilər. Ola bilər qarın boşluğuna deşilsin və bu da təbii ki, yara deşilirsə qarın boşluğu sterildir və mədədən düşən möhtəviyyat artıq orada peritonit yarada bilər və bunun da sonucu hamı az çox məlumdur. Və penetrasiya deyilən bir forması da var. Orqandan orqana deşilə bilər. Yəni yara elə bir yerdə ola bilər ki, digər orqanın üzərində olar. Tutaq ki, hər ikisi deşilir. Hər ikisi də deşilə bilər, bilirsiniz. Və bir də uzaq olsun, pis bəd xəstəliyi şişə çevrilə bilər. Çünki həmin nahiyə o qədər qıcıqlanır ki, burada atipik hüceyrələr əmələ gələ bilər və təəssüf ki, bu daha bir ağır formalarındandır. Ona görə bu qədər vaxtda, bu müddətdə gəlib o xəstə yenə deyirəm, bu elə də tez əmələ gələn ağırlaşma deyil. Amma bizim xəstəmiz bilmir axı nə vaxtdandır bu yara bunda. Ola bilər uzun müddət simptomsuz keçib, sonra hansısa bir nəyinsə təsir nəticəsində yaranıb. Və yaxud da müəyyən vaxt bəzən olur, bilirsiniz, xəstələri müayinə vaxtı üzə çıxır. Yenə deyirəm, lal yaralar var, onları hiss eləmir xəstələr. Ona görə də məsələn, bəzi xəstələr var ki, hiss edirlər ki, turş qidalardır, sonra müəyyən ədviyyatlardır, müəyyən qidalardır ki, hansı onlardan sonra özlərin narahat hiss edirlər. Bu artıq siqnaldır. Bugün bizim mövzumuz yara olduğu üçün biz sırf o sahədə danışırıq. Amma bu simptomlar digər xəstəliklərdə də ola bilər. Bəzi xəstə ilə mədə ağrısı ilə gəlir, görürsən, heç mədədə heç bir problem yoxdur, mədə altı vəzdə də problem. Və yaxud öt kisəsində, və yaxud bağırsaqda da, və yaxud adicə qabırqarası nevralgiyadır. Bəs həkim nə üçün lazımdır? Həkimin əsas işi ondan ibarətdir ki, həmin anda xəstəyə diaqnoz qoysun. Həmin halda xəstəni düzgün istiqamətləndirsin. Bundan başqa da çox təəssüf ki, bu xəstəliklər heç vaxt mono formada gedmir. Yəni, bir xəstəlik kimi gedmir. Ola bilər ki, orada ümumi həzm sisteminin pozulması nəticəsində, yəni orada fermentlərim mi deyim, turşularım mı deyim, digər o qədər insanın mədə-bağırsaq sistemində hamı bilir ki, bizim qəbul etdiyimiz bütün maddə, bütün qidalar mədə-bağırsaq sistemindən sorulur. Hətta bizim qara ciyərə də bizim həmişə toxunduğumuz üçün, ona da yenə mədə-bağırsaq sistemi vasitəsilə çatdırılır, qana vasitəsilə sorulur və ona görə də mütləq yaxın orqanlar, qonşu orqanlar, bitişik orqanlar mütləq bu xəstəlik zamanı zədələnə bilər. Tamaşaçımız var, telefon xəttində qəbul eləyək və sualını eşidək. Hər vaxtınız xeyir olsun. Salam, həkim. Salam, xoş gördük sizi. Buyurun. Həkim, mən vaxt anlatara, məndə dedilər ki, mədənin giriş hissəsi klapanlar bağlanmır da. Mədəndə helium bakteriyası var, bizə 12 parmaq bağlanmda yara var. Bunlarda əlavə, məndə yemək yedim, yemədim, məndə narahatlıq vardır, narahatlıq hissləri var. Sol tərəfimdə, bir də ən çox israfa gedirəm, bunu bilmək istəyərdim ki, bunlar nədir? Bilirsiniz, sizdə demək olar ki, biz belə xəstəliklərə buket deyirik. Yəni, sizdə artıq hər bir şey var. Bir neçə xəstəlik var. Ona görə də sizi etap-etap, mərhələ ilə mütləq müalicə, əvvəla tam müayinə eləmək lazımdır. Adətən belə xəstələri biz müayinə edirik və həyat üçün ən çox təhlükəli olan hansıdırsa, birinci oradan başlayırıq müalicəni. Və etap-etap biz xəstənin müalicəsi. Siz mütləq müraciət eləməlisiniz. Çünki bununla zarafat eləmək olmaz. Hətta mən bir faktı da deyim ki, bəzən xəstələr tutaq ki, yara olub, hansısa bir ağırlaşma olub, xəstə operasiya olunub və tutaq ki, mədənin üçdə bir hissəsi adətən yara xəstələri, mədə yarasından operasiya müdaxilə olunur, mədənin müəyyən bir hissəsi kəsilir, atılır və bir növ mədə balacalaşır. Siz təsəvvür eləyin ki, əgər belə xəstələr, tutaq ki, kəsildi, atıldı, yara yoxdur. Əgər bu xəstə həkimin dediyinə, yəni pəhrizə, yəni müəyyən müalicələri qəbul eləməsə, həmin o yara mədənin digər sağlam hissəsində də əmələ gələ bilər. Ona görə siz elə fikirləşməyin ki, əgər bugün siz müalicə olunmuşsunuzsa, hər şey düzəlibsə, artıq sizdə heç vaxt bu xəstəlik əmələ gəlməyəcək. Çünki sizin artıq orqanizm, sizin artıq mədənin quruluşu, tutaq ki, bax deyirsiniz, helikobakteri pilleri var. Bax, mən bu dəqiqə sizə həmin mikrobdan danışdım. Helikobakteri artıq pilleri var. Sizdə duodenit var, refluks ezofagit var. 12 barmaq varsa da dediniz ki, yara var. Siz görün, neçə dənə artıq sizin simptomlar var. Çox güman ki, hələ siz deyirsiniz ki, mədə bağırsağımız yaxşı diareya əlamətləri var. Bu artıq mədaltı vəzi də qoşulub prosesə, ötküsəsi də qoşulub prosesə. Ona görə nə qədər ki, gec deyil, siz müraciət eləyin, biz tamıyla sizi müayinə eləyək və artıq müalicəyə başlamaq lazımdır. Çünki belə formada qoysanız, siz təsəvvür edin ki, o problemlərin hamısı birləşib sizə çox xoşa gəlməz bir problem yarada bilər. Həkim, mədə və 12 barmaq bağırsağı başqa hansı xəstəliklərlə differensiasiya etmək mümkündür? Elə bax, bizim danışığımızda mən
toxundum o söhbətlərə. Birinci növbədə hamı üçün gastrit adi bir xəstəlikdir. Yəni, biz hətta institutda oxuyan vaxtı tələbə xəstəliyi deyirlər. Çünki tələbələr vaxtında qidalanmır deyə, normal yemir deyə, ona görə bəzən onlar narahat olurlar. Gastrit varsa, bu bir qədər haradasa gastrit artıq mədə yarasına gedişdir. Amma bu yara demək deyil. Necə fərqləndiririk? Bizi ancaq bunu həkim fərqləndirə bilər yaranın ölçüsünə və dərinliyinə görə. Yəni, əlamətlərdir, yəni o bütün şikayətlərdir, simptomlar hamısı eyni gedə bilər. Sadəcə olaraq bu artıq həkimin işidir. Amma bir şey deyim sizə, bəzən öd daşı xəstəliyi də həmin əlamətlərə verə bilər. Mədə altı vəzi, yəni xroniki pankreatitlər, kəskin pankreatitlər bunu verə bilər. Hətta bəzən mədə altı vəzinin quruq hissəsində elə bir prinsiplar olur, onu da yenə mədənin dip hissəsinin yarası ilə əlaqəli və qabırğalası, bayaq dediyim ki, nevralgiyalar ola bilər. Və bütün bu xəstələrə bizim tövsiyəmiz, birinci növbədə mütləq pəhriz. Siz pəhriz saxlamasa, sizi dünyanın ən yaxşı həkimləri də ən gözəl preparatlarla müalicə eləsələr, sizə sağalma ehtimalı az olacaq. Çünki bu bir növ bizim qəbul etdiyimiz, yəni ağız boşluğundan sonra qida hara gedirsə, biz artıq ona cavabdeh deyilik. Artıq qida bizi yönləndirir. Ona görə birinci növbədə pəhriz saxlamaq, həyat tərzi, siqaretdən uzaqlaşmaq, alkoqollu içkilərdən uzaqlaşmaq, uzun müddət eyni tərkibli dərmanların, əgər o qədər həyata əhəmiyyəti yoxdursa, onun qəbulunu saxlamaq, bəzən xəstədə tutaq ki, mədəsində problem varsa, o müəyyən preparatları biz onlara parenteral yox, tutaq ki, daxilə yox, İynə yolu ilə vursaq da, yenə də həmin xəstələrdə şikayətlər olacaq. Bəzən xəstələr elə bilir ki, tabletka yox, iynə formasına vurulsa şikayət olmayacaq. Yenə həmin preparatlar təsir eləyə bilər. Ona görə də bu çox aktual, çox son zamanlar tez-tez rast gəldiyimiz xəstəlikdir və ağırlaşmaları pis olan xəstəlikdir. Ona görə mütləq müraciət eləyin. Aslı deyil, hara, fərqi yoxdur, amma mütləq həkimə müraciət eləyin. Biz nə lazımdır, biz həkimlər sizə bacardığımız qədər öz köməyimizi əsirgəməliyik. Əslində, sağlam olmağın da düzgün, doğru ünvanını tapmaq lazımdır. Ona görə də bəzən həkimin ilk gəlməsindən artıq tamaşaçılar bilir ki, həkim nə qədər savadlıdır və ona nə qədər özünü əmin bir şəkildə verə bilərsən ki, həkim bu mənəm, xəstəyəm və təbii ki, nə lazımdırsa, necə lazımdırsa. Çox maraqlı bir termində işlətsiniz ki, buket formasında olur xəstəliklər. Çox təəssüf ki, illərlə yığılır, amma bu buket sonda bizim hər dəfə alışdığımız buket olmur, çox fərqli və çox təəssüf ki, bəzən həyatımız bahasına başa gəlir. Artıq verilişimizin sonudur, sağollaşmaq vaxtıdır. Ona görə də fürsətdən istifadə edib, sonda nə söyləmək istəyir sizə tamaşaçılara işidək sözünüzü? Mən birinci növbədə bugün mövzumuz mədə xəstəlikləri olduğuna görə inanın ki, bizim bütün mədə xəstəliyi bizə çox maniyələr yaradır. Digər, hətta Allah eləməsin, digər orqanlarımıza olan xəstəliklərlə mübarizə aparmaq üçün ona görə birinci növbədə biz mədəmizi normada saxlamalıyıq ki, o mədə bizə hələ çox lazım olacaq. Təşəkkür edirəm, həkim. Çox sağ olun dəvətimizi qəbul edib gəldiyinizə görə. Sonda tamaşaçılara söyləmək istəyirəm ki, bizim həkimimiz terapevt, psixoterapevt, biomed spektr klinikasının baş həkimi Arzu xanım idi. Buyurub, müraciət eləyə bilərsiniz və təbii ki, sağlam olmaq üçün səhəri gözləmək lazım deyil. Elə bu gündən başlamaq lazımdır ki, sağlamlığımızın üzərinə düşək, qeydinə qalaq ki, sonra bizim üçün daha böyük problemlər yaratmasın. Siz təbii ki, irəliyən günlərdə də mütləq sizin Səhət proqramını izləyin, çünki bir-birindən fərqli sahənin həkimlərini və peşəkarlarını biz sizə təqdim edirik. Ona görə ki, hər kəsin sağlamlığı bizim üçün də çox önəmlidir. 510-38-06 isə canlı efirimizin telefon zəngidir. Hər dəfə verilişimiz başlayanda buyurub suallarınızı bizə ünvanlaya bilərsiniz. Təşəkkür edirəm hər zaman bizə tamaşa edən tamaşaçılarımıza və sonda təbii ki, ən böyük təşəkkürüm gələcək geyimimə görə daim mənimlə bərabər olan Kasaba Qadın Geyimləri mağazasına Zövqlü xanımlar mütləq yolunuzu Binə Ticarət Mərkəzindən salın. Çünki orada Kasaba Gold, Kasaba Butik və Kasabanın digər mağazalarda sizin ixtiyarınızdadır. Zövqlü və gözəl görsənmək, ən əsası özünüzdən əmin olmaq istəyirsinizsə, mütləq Kasabaya baş çəkin. Mən sizinlə hələlik deyib ayrılıram, çünki sabah yenə də sizinlə bərabər olacağım. Aparıcınız Səidə Bəkir qızı idi. Çalışın, özünüzdən müğayət olun, çünki səhhətimiz hər şeydən vacibdir.